Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Çinli alimlər daha əvvəl Cənubi Afrika Respublikasında aşkar edilmiş Neocov koronavirusunun insan üçün riski barədə xəbərdarlıq ediblər. Milli Astrendə istinadən bildirir ki, alimlər bu qrup virusların yayılması halları, xüsusən insanlarda yaranma potensialını nəzərə alaraq diqqətlə izlənilməli olduğunu bildiriblər. Mütəxəssislər müəyyən ediblər ki, virusun insan orqanizminə daxil olması üçün müəyyən mutasiyaya ehtiyac duyur, hələlik ona yalnız yarasalar yoluxur.